Ay, Azərbaycan xalqının hesabına kişi olub ortaya çıxıb, üzr istəyirəm, özünə varlı, karlı, milyoncu deyib, xalqdan təcrid deməyənlər, bizi saymayanlar, bizə yuxarıdan bakanlar. Səndən soruşuram, sən əgər bu xalqın, bu vətənin evladısansa, sənin dədin, babanın ruhu buradadırsa, ölüm dürüm buradadırsa, inşallah sən də burada olacaqsan, ara gedəcəksən. Onda sual edirəm ki, 105 milyon pulu verib xarici ölkələrdə sənə aidiyyəti olmayan yerlərdə niyə villa alırsan, niyə aparıb orada firma açırsan, nə bilim nə açırsan, o pulları bura qoy da, buradan oğurlamamsan? Bu sualları Kanal 13-ə müsahibəsində Xalq Artisti Şeyx Əbdülmahmud Bəyov dövlət büdcəsindən pulları oğurlayan məmurlara ünvanlayıb. Daha ətraflı video sujetdə. Burada aç qalan bütün bu təşkilat şeyləri, bu insanlarla burada qazansınlar, burada da yaşasınlar. Və nəhayət, sən gedib İspanyada, Mallorca'da falan da yaşayansan, Şveçariyada, onu da niyə alırsan? Soruşuram, mənə cavab versinlər. Mən soruşmuşdum, o vaxt müraciət eləmişdim rəsmi təşkilatlara. 44 günlük müharibədə və bir daha hiddiz olundu ki, bir dənə cənab prezidenti bir yumruğu ilə həmin sənin ac qoyduğun, dilənçi vəziyyətinə saldığın, saymadığın, üstündən belədən belə keçib, belədən belə keçdiyin o millətin kasıbçı uşaqları hamısı müsəlləh əskər kimi qalxdılar, genetik yaddaşlar ruhları oyandı və səfərbər olduq və 44 günlük müharibədə sözsüz ki, dövlət rəhbərinin nizami ilə, intizami ilə, dövlət qayğısı ilə, dövlət təminatı ilə 200 il silahlanan arxalı dayaqlı qəvi bir düşmənimizi məhv elədi. Darmadağın edildi 44 günün müddətində. Bu müddət ərzində şəhid balalar da verdik, qazi balalar da verdik, dağılmış ailələr də, yetim qalan uşaqlar da oldu. İndi mən səndə sual edirəm. Ay Azərbaycan çapıb talib milyonların narkoman, əxlaqsız evlatlarını xaricdə villalar alıb, nə orada obyektlər tikanlar filanlar. Sizin bir yüzün uşağı getdi Erməniyə güllatdı mı? O müharibədə iştirak elədi mi? Qan axıtdı mı? Əgər varsa çıxsınlar desinlər. Mən dəfələrlə müraciət edirəm. Onda sual olunur. Ayə, demək siz tək Azərbaycan xalqının, Azərbaycan millətinin, Azərbaycan dövlətinin yox, həm də ermənilərin dostusunuz. Bu xalqın düşmənisiniz. Sizi ilə ermənilərin nə fərq oldu ki? Erməni mənim genetik soyma düşmən kəsilib. O boyda imperiyanın içində gizlərim, o ilə kitablarım var, filmlərim var. Yəni, mən bunu konkret faktlarla, dəfələrlə demişəm. Bəli, Böyük Rus imperiyasının Piotrun fitvası ilə erməni xəyanəti növbət dəfə ayaq açdı. Bura 200 il işğal eləyirlər, bizi qıra-qıra soyqırımlara məruz qoya-qoya gəldilər və nəhayət gəldilər, az qalmışlar Bakıya çatsınlar. Nə yaxşı gələ millət səfərbər oldu, nə yaxşı bunlara cavab verə bildi. İndi sual edirəm bizdən. Bu erməninin sənələri xəyanətlər. Bu da sənin öz millətin, çapıb taliyə başında oturan milyonçular, Azərbaycan xalqın dilənçi səfalət gününə salamlar. Erməni bunların fərqi nədə oldu ki? Bax, mən sual edirəm. Mən niyə görə indiyə kimi hesabat verirəm?